Kıymetli değerli dəyər, soydaşlarımız, değerli izleyicilerimiz, sevgili yurttaşlarımız. Bugün Kasım, Noyabrın 18. 5. gün 2022 Batı'nın Hazar bölgesinde bina çendine geldi kesebesine. Özellikle biraz bundan önce de vurguladığım gibi bir değerli bir gazimiz, gazim Alim Dursun oğlunun eee atasının və anasının və özərliklə onların evinə gəldi. Eee ayrıca ə, burada bir dəyərlı bir soydaşımız, soydaşımız eee Lərikdəndir. 1-ci Qarabağ savaşında döyüşçü olmuş 1993 və 94-də savaşa qatılmış və onun ardından da qardaşı Palaş Ataç oğlu savaşa getmiş, o dövrdə şəhid olmuş. 1-ci Qarabağ savaşının şəhididir. Nədiş Ataş oğlu, Ataçi oğlu ə, 1964 doğumlu Lərikdə doğulmuş, dünyaya gəlmiş. 1993 və 94-də Ağdamda savaşmış və xüsusilə onun ardından 1 il sonra da qardaşı Balaş Ataçişoğlu savaşa getmiş, o da Tərtərdə Tanrıya qoşulmuş, şəhid olmuş. Tanrının sayğısı, sevgisi bütün şəhidlərimizin üzərində olsun. 1-ci Qarabağ savaşı və 2-ci Qarabağ savaşı Cərd çəhdən Azərbaycanın qızıl səhfəsində damğa vuran bir dəstandır. Xüsusilə bunu qulaq ardı etməyəlim və göz ardı da etməyəcəyi buna görə ki, 1-ci Qarabağ savaşında acılarımız böyük idi, niskillərimiz böyük idi. Orda olan itkinlərimiz, döyüşçülərimiz, Qarabağ savaşının döyüşçüləri və şəhidləri və o sürgünlər və özəlliklə əsir düşən və işgəncə görən soydaşlarımız nə qədər də 1-ci Qarabağ savaşının acılarından danışsaq və nisgilərindən anlatsaq dediyim kimi kitablara və qələmlərə sığmaz bu günə qədər yazarlarımız, qəzetçilərimiz Turmadan birinci Qarabağ savaşını nə qədər də anlattdılar, bitmədi. Buna görə ki, bir qanıyən yaramız var idi. O birinci Qarabağ savaşında o qanıyən yaramızın acısı dərindir. Nə qədər də o qanıyən yaramızı qaşısaq, ondan qan çıxır. Onun ardından ikinci Qarabağ savaşında o müzəffər ordumuz gerçəkdən böyük bir başarı və böyük bir utqu sağladı. O ikinci Qarabağ müharibində olan əsgərlərimiz və döyüşçülərimiz və savaşçılarımız birinci Qarabağ müharibəsindən bəlkə 10 il sonra, 8 il sonra, 6 il sonra dünyaya gəlirlər. Biraz bundan öncədəki dəyərlə qazımız alim Dursun oğlu ilə söyüşümüz oldu. İndi də Nədish Ataçi oğlu 1993-də və 94-də Ağdamda savaşmış, onun da anıları vardı. Birinci Qarabağ savaşının gerçəkdən o olaylarını və acılarını və niskillərini anlatacaq və onun ardından da Balaş Atakişi oğlu qardaşı da 1994-də Tərtərdə şəhid olmuş. Xoş gördük qardaşım Nədişbəy. Hoş gəlmisiniz Binə qəsəbəsinə. Allah sizdən razı olsun. Mən Dövlət nədir? Ata kişi oğlu. 1964-cü ildə anadan olmuşam. 1993-cü il, 94-cü il Ağdam istiqamətində mən döyüşmüşəm. Pafraban, Boyağmalıdır, Güllücə, İlxışlarda mən iştirakçı il olmuşam, iştirak etmişəm Qarağöz ovasında. Mən sonra 94-cü ildə Allah rəhmət eləsin ölənlərimizə qardaşım Dövlət Balaj Ata kişi oğlu Tərtər istiqamətində döyüşüb. O da rəhmətə gedib o o istiqamətdə. Dorudur. E, bugün e, Balaş Ataçiçoğlu qardaşınız 1994-də Tərtərdas savaşa katıldı. Savaşda şəhid oldu. Onun da rəsmləri gözümüzün önündədir. Onları da sərgiləmək istərik. Genc yaşda e, Balaşın neçə yaşı var idi? 23 yaşı vardı rəhmətə gedəndə. 23 yaşı vardı. Allah öləncə rəhmət eləsin. 2096-da da atam rəhmətə gəldi. Belə yatdığı yerdə yatıb durur. Balaş nədən evdə oturmadı? Nədən savaşa getdi? Vətən, vətənin oğlundur. Vətənpərvər insandır. Vətən çox vətəninə bağlı idi. Ondan Və... öncədə siz savaşa getmişdirisiniz. Ondan bəli, birinci mən getmişəm, ikincisi o gedib. Yəni vətən vətənlə bağlıdır. Onsuz vətənnə bağlı, torpaqla bağlı getmiş. Bu gün 1-ci Qarabağ savaşının böyük bir niskillərini, acılarını yaşatdıq, yaşadık. Gerçəkən itkinlərimiz bir qanıyan yaramız var idi. İtkinlərimiz çoxdur, şəhidlərimiz də çoxdur, ə, sürgün olan insanlarımız bir acınaqlı bir durumda. Yəni 1-ci Qarabağ savaşında olan acıları və olayları olub bitənləri bizə anlatar mısınız? Allah bizim şəhidlərimizə ruhu şad eləsin. Şəhidlərimiz vətən yolunda. Kim ölübsə vətənin yolunda şəhid olur. Torpaq uğrunda. Qalanlara da can sağlığı arzu edirəm. Ya yəni, o dövrdə siz ə, Ağdamdaydınız. Ağdamda Bə olan xatiralarınızdan, anılarınızdan, orada olub bitənləri nə tərlə anlata bilərsiniz? Allah, mən ancaq vətən, vətən uğrunda. Mən hər şeyi vətən uğrunda. Bağlarımı fikirləşməmişəm. Ancaq vətənin yolunda torpaq. Aqdam, Aqdam sizin üçün, Aqdamın o vətəndir, mənim vətənimdir. Bildim vətəndir, ancaq orada Aqdamda nələr yaşadınız, nələr bətən gördünüz, bətən nə Vallahi indi onu nə deyim vallahi. Mənim üçün sevincdir. Onayək torpağım, mənim torpağım, ana vətənimdir. Azərbaycan mənim vətənimdir. Vətən yolunda şəhid olsağar, o elə vətəndir sizin üçün. Ə 1993-də siz savaşa qatıldığınızda biliriz ki, Azərbaycan bir könüllü ordu var idi, bir düzənlə ordu yox idi. Orda olan böyük bir sıxıntılar var idi. Pusat yox idi, sursat yox idi. Hər türlü qida yox idi. Azərbaycan belə bir e, nəyi də yeni bir bağımsızlığını əldə etmişdi. Ancaq acılarımız böyük idi. Orda bir acınaqlı bir durum var idi. Onları bir sizin dilinizdən eşitmək istəyirəm. Orda neler gördünüz? Nələr yaşadınız? Valla mən oradan sevincdən başqa heç nə görmədim. Sevinç, vətən, vətən. Vətənimizin uğrunda kim də rəhmətə gedirdi, vətən uğrunda, torpaq uğrunda. Elə ona bəsdi. Ana vətənimizdir. Siz toplam neçə neçil orada savaştı? 1, 1 bir... Orda torpaq uğrunda vuruşdum mən. Bir il. O dövrdə silah arkadaşlarınız, döyüş arkadaşlarınız Allah, kimlər elə oldu? Elə. Çox olub, çox olub. Mənnə çox olub. Rəh, Adlarını çəkə bilər misən? Mən Abdulla Bürgəli oğlu, Allah rəhmət eləsin, rəhmətə gedib. Çox olub və e, Valla yatdan çıxıb, da, çox olub, çıxıb necə də, çoxu özü yatdan çıxıb. Neçə il üstünə keçib görüm. 94-də indidəki kimin 2000... qardaşınız balaş, bala şəhid olandan sonra balaşı Harda toprağa verdiniz? Lerik rayonunun Tüljönlü Vılı kəndində. Eee, bu gün siz ə, Bakıda yaşayırsınız. Lerikəri yettiğinizdə İkinci Qarabağ müharibəsində bir zəfər sağladınız. Ler, ə, Balaşın məzarının başdaşının üstünə getdiyinizdə, o daşın üstündə dayandığınızda Balaşan neler söylədiniz? Nələr dediniz? Ə, onun Allah bu kişinin canı sağ olsun, ruhu fələq olsun. Onun zəhməti böyükdü. Nə görə ki, mənim qardaşım 28 il öncə şair olub. Onun məzarı pis gündə idi. Allah tərəfindən ya mən nə göndərər, Allah ona kömək olsun. Onun köməyi çox oldu. Getdik, yazdı, yenə yəni, ora, bura, münasibətlərdeki onun məzarını bərparladılar. Əkbər müəllim, Əkbər Abbasov. Onun da Allah razı olsun. Bu kişinin zəhməti çox böyük idi. Mən ona minnətdaram. Doğrudur, Bən... birazdan sonra Rauf bəyə söz verəcəyəm. Ancaq toplan beylə götürürsən e, o bir il orada siz Aqdamda olmuşsunuz. Sonra da onun ardından qardaşının savaşa getmiş, o savaşda şəhid olmuş. Nə demək istəyirsiniz və onun ardından da ikinci Qarabağ savaşı gəlir, bir böyük bir zəfər sağlıyırıq. O birinci Qarabağ savaşında belə götürsə, nələri dilə gətirmək istərsiniz? Mən yerdə qalanlara Allah can sağlığı versin. O şəhid onlara da ki, Allah rəhmət eləsin. Allah bizim bu qazilərə də canı sağ eləsin. Mənim qardaşım oğul da qazidir. Allah onların da canını sağələsin. Yəni demirəm ayrıseçkilik çağımı. Bulan bizim bizim yolumuzda, yəni davamçısı olublar. Doğrudur, yəni birinci Qarabağ savaşında gerçəkən igidlərimiz, qoçaqlarımız evet. aynı idi. Yəni o zaman dövründə pusat yoxuydu, sursat yoxuydu. Azərbaycan böyük bir acılar yaşadı. Gerçəkən sizlərin də Böyük bir əməyimiz var, böyük bir pəyz vardı. Tanrının sayğısı, sevgisi, rəhməti bütün şəhidlərimizin üzərində olsun. Ancaq onun ardından birinci Qarabağ savaşından bəlkə deyə bilərəm ki, 30 il sonra o icidlərimiz çı dünyaya gəlməşti, gəlməmişdi. Bəlkə birinci Qarabağ savaşında vuruşan sizin silahdaşlarınız vardı, arkadaşlarınız vardı. Bəlkə onlar ondan sonra evləndilər, 10 il sonra. 8 il sonra, 6 il sonra, 4 il sonra onların uşaqları dünyaya gəldi. Bəli. Onlar getdi 2-ci Qarabağ savaşında böyük bir başarını, böyük bir zəfəri, böyük bir udqunu əldə etdilər. Siz 2-ci Qarabağ savaşının sevincini nə türlü yaşadınız? Mən çox, çox həddindən artıq çox yüksək. Çox yüksək sevindim. Bu gün 2-ci Qarabağ savaşının qazısının atasının anasının onların evlindəyi. Bu gün siz də gəldiniz orda qardaşınızın lən. üzərində anlatırsınız və orda e. savaş təcrübələrinizi anlatırsınız. Bu gün bir qazımızın evinə gəldi. E, ne, bu deyirəm, Allah onun canını sağələsin. O gün olsun ki, o balanın toyuna gələ inşallah bura. Çox sağ olun. Sevinizdiyi, çox sevinizdi məncür. Ona tanış olmaq, yəni böyük bir valideyn kimi, yəni bir qonşu kimi mən minnətdarlığı bildirirəm. Çox sevindim. Oksina tanış oldum, Qazınla da tanış oldum, evində oldum. Mətatlıb bilirəm. Çox sağ olun, var olun. Ə, ol. e, rəbbey. Hoşördü sizi bu gün Qazımızın, Qazım Gansım Alim Durusun oğlunun atasının e, evinə gəldik. Çox sağ olsunlar, var olsunlar. Bizi qımadılar, e, kapılarını bizim önümüzə açdılar və özəlliklə də ki, bir birinci Qarabağ savaşının ə savaşçısı, döyüşçüsü və xüsusilə də ki, qardaşı Balaş Ataçı oğlu da 1-ci Qarabağ savaşında şəhid olmuş. Siz də bizim dəyərli bir eee qazetecimiz, böyük bir yazarımız, araşdırmacımız. Qazilərimizin və şəhidlərimizin üzərində durmadan yazırsınız. Bala kişini, Bala ə, Balaş Ata kişini oğlunu nə tərlə anlatırsınız? Qazetədə baxdığımız təkin onun rəsilləri də var. Çox sağ olun. Bizim ümumiyyətlə bu qəzetimiz əgər hansı nömrəsinə baxsanız, orada qazilərimizdən, şəhidlərimizdən silsilə yazılar veririk. Bax burada gördüyünüz kimi bizim milli qəhrəmanımız Polad Həşmovdan, Kərim Kərimovdan eləcə də bizim digər o qeyrətli oğlanlardan həmişə biz yazırıq və mən Yenik kəsəbəsində nə dişlə təsadüfən tanış olduğum, o da bir zəhmətkeş bir insandır, Qarabağ müharibəsi veteranıdır. O döyüşdə də yaralanıb və o mənə bir gün dedi ki, "Bəs mənim qardaşım şəhid olub." Mən ondan ayrı-ayrı sosial şəbəkələrdə, eləcə də bu qəzetdə yazdım və onun iki dəfə məzarına baxanda birbaşa da məzar elə bir vəziyyətdə idi ki, 93-94-92-ci ildən indiyənə qədər o məzar 28 ildir ki, bərpa bərpo olunmamışdı. Hətta onun üzərində şəhid sözü də yazılmamışdı. Düzü məni bu çox təsirləndirdi və biləndə ki, kənd orta məktəbi Balaş Dövlətovun adını daşıyır. Mən o məktəbin direktoruna əlaqə saxladım. Mən ona dedim ki, Heç olmasa Balaş Dövlətovun o məktəbin girəcəyində şəkli varmı? Ordan şəkli yox idi. Sonradan mən ə, nə dişlənəm, nə diş bu şəkilləri böyüttü dedim. Buların hamısını böyüdək məktəbə də göndərdik. Həm məktəbdə onun şəklini astdılar. Eyni zamanda biz ə biraz tənqidi yazı da yazmışdım ki ə, 28 şəhid məzarı abadlaşdırılmı və bunu ictimaiyyətərləndəndən sonra sağ olsun. Lirik rayonuna təzə rəhbər təyin olundu və ona da bu qəzetin birini göndərdim və məktubla da müraciət elədik. Əhbər müəllim çox sağ olsun. Mənnə şəhidin qardaşı, nədişi qəbul elədi. Məndə təzə bir kitabım da çıxmışdı, Cülfa şəhidləri, ona hədiyyə elədim düzü. O icra başçısı baxmayaraq bizdən çox cavan idi. Düz gəldi yanımıza, əlimizi sıxdı və bizə dedi ki, mənə 1 ay ay yarım müddət verin biz icra hakimiyyətinin imkanları sayəsində o şəhid məzarını bərpə eləyəcək. Həqiqətən də bir heç bir ay ay yarım keçmədi ki o kəftə onun məzarını yüksə səviyyədə mərmər -mər başdaşı ilə onu təmir elətdirdi. Mən həm kitabımda, həm də qəzetimizdə də bax ona təşəkkür elan etmişəm bu əhbər müəllimə ki, sağ olsun bax belə prezidentin son vaxtlar o rayonlara təyin elədiyi icra başçıları bəzi icra başçılarından fərqli olaraq o vətəndaşların yanındadır, onları qəbul eləyir, şəhid ailələrinə, qazilərinə kömək eləyir. Eləcə də bax bu gün biz Dursun müəllimin evindəyik. Bizim qazimizə alimə dövlətimiz diqqət qayğısı göstərir, ona bir otaqlı ev veriblər. İndi Allah qoysa bu yaxınlarda yəqin ki ona bir avtomobil də verəcəklər. Onlara da mən öz təşəkkürümü bildirirəm. <coughs> və bizim borcumuzdur ki, şəhidlərdən, qazilərdən həmişə yazaq. Əgər hansısa bir şəhiddən, qazidən yazıramsa, mən də özümü rahat hiss elirəm. Çünki şəhidlər bizi başımızı ucə elədilər. Biz onlara həmişə borcluyuq. Onlar öz haqqını ödəyiblər. Doğrudur. Xüsusilə ayrıca Nədiş özü də o dövrdə bir döyüşçü olmuş, bir savaşçı olmuş. Nədiş nə, mən ə, çalışıram ki, Nədiş o dövrdə olan bəylə bir onun işilləri, o acıları anlasın deyə. Nə düşün üzərində, nələr düşünürsünüz? Bilirəm ki, 1-ci Qarabağ müharibəsində gərçətdə o dövrdə doğrudur, acılarımız böyükdür, amma orada da olan qəhrəmanlarımız vardı. Orada da o dövrdə savaşçılarımız vardı. O dövrdə çox şəhidlərimiz olur, itkinlərimiz olur və xüsusilə döyüşçülərimiz. Nə düşün üzərində, nələri amma təarz? Mən 1-ci Vətən müharibəsində Üç qardaş, üçümüz də Qarabağda o döyüşdə iştirak etmişik. O Xocalı fəciəsini görmüşük. O xocalılar o ağdama pənah gətirdilər həmin vaxtı. O qadınlar ki, üzlərin belə cırırdılar, belə o fəryad qopardılar. Mən onda dəhşətə gəlirdim ki, bunlara nə olubdu bu? Belə bir vəziyyətə düşüblər. Yəni o vaxtı ermənlər öz havalarının köməyi ilə o insanları qətlə yetirdilər. Xocalı soyqırımını törətdilər amma buna baxmayaraq Ağdam cemaati, Ağdamın vətənpərvər oğulları, Azərbaycanın milli qəhrəmanı, şəhid Allah verdi Bağrov Firdawsib Məhərrəmov, general Ərşad təxəllüsü Ərşad və digər bizim icid oğullarımız könüllü dəstələr batalyon yaratdılar. Onlar hücuma keçdilər Qara Qaya tərəfdən. Eləcə də Xaçın çayı istiqamətində gələn o insanlara kömək elədilər. Hətta ala qatır Məmmədin oğlu Can Polad öz tankı ilə irəli gedərək o hansı ki ermənilər o əsirləri yığmışdılar, yüzə qədər əsiri yandırmaq istədilər, onları xilas edib gətirmişdi. Məsələn, Allah verdi Bağrov 2000-dən çox şəhid olmuş, eləcə də diri xocaları xilas elədi. Yanı düşmən taxtalanan klasselərdi. Yəni o əsirləri dəyişdi. Yəni biz o hadisələri biz gözümüzlə görmüşük, acıları gözümüzlə görmüşük. Bizim Ağdamda, Ağdamda 150 minə qədər əhali vardı. Hamısı da gözəl dolandı. İki mərtəbəli o vaxtı indi villa deyirlər, yəni imarətimiz vardı, evimiz, eşiyimiz. Amma indi bu gün bir dənə daş-daş da qoymıblar. Onları da kim dağıtdı? Ermənlər, fars Farslarla birlikdə birləşərək gəldilər bizim o evimizin kubiklərin, dəmir armaturların, evin bütün nə lazımdı, onların hamısını söküb apardılar İrana. Bu hamısı farslarla ermənlərin o birləşməsi nəticəsində bizim o torpaqlarımız işğal altına düşdü. Gələcəkdə ermənlərə ayrı-ayrı qüvətlərdən də avadarları çox uydu. Amma buna baxmayaraq o dövrdə bizim qeyrətli oğlanlarımız döyüşdülər. Onların hamısı döyüşürdülər. Hətta mən mənim balaca qardaşım, kiçik qardaşım o Vətən müharibəsində Kəlbəcərdə iştirak elədi. 4 nəfər polis işçisinin 2 avtomatı vardı. Va gedirdilər orda çobanları gözləyirdilər, sərhədi gözləyirdilər. Sonradan o e, qälpə yara salmışdı, yaralanmışdı, bir də səhhətində problem oldu. Eləki atəşkəsi oldu. Atəşkəsən sonra o da dözə bilmədi. O həmən o müharibənin o ağrı-acıları ona təsir elədi və bu 44 günlük müharibədə mənim o biri qardaşım Niyazın oğlu, ikiz oğlunun biri Asiman getdi 44 günlük müharibədə iştirak elədi. Xüsus təyinatlı dəstədə idi və Cəbrayilə Füzulliyə gələn ilk şəhidlərdən biri oldu. Hətta o onu o vaxtı vuran da, şəhid olanda general diş çökü bağlamışdı ki, bel belə igid oğullarımız, çünki onlar birinci xüsusi təyinatlı dəstə birinci gedirdində alim onu yaxşı bilir. Xüsusi təyinatlı dəstə kəşfiyyata birinci gedirdi, onun arxasınca da ə, ordumuz gedirdi. Yəni bunlar sinələrin verdilər, vətən yolunda şəhid oldular. Mən o axda kitablarımızda da yazmışam. Bazarlığım qəzər bu şəhidlərdən nə qədər yazıramsa, mən bir o qədər də ə, özümdə bir balaca təsirlilik tapıram. Allahdan cəmi şəhidlərimizə rəhmət. Qazilərimizə şəfa diləyirəm. Biz sülh tərəfdarıyıq. Amma buna baxmayaraq görürsüz ki, Azərbaycana hər tərəfdən hücum elirlər. Bir tərəfdən İran, adlandırdığımız o Güney Azərbaycan olubdu. Bizim o bizim qədəbə tədəbə torpaqlarımız 40 milyondan çox orada Azərbaycan. Onlara necə işgəncə verirlər? Onların ana dilində danışmağı yasaq ediblər. Nə məktəbləri var? Bunlara bu fars şovinizmi bizə nə verdi? Narkotika keçirdirdilər. Onlar bütün Azərbaycana o sərhəd bölgələrindən narkotika köçürür, cəvanların cəvanları məhv edirdilər. Yəni eləcə də Ermənistan tərəfindən bizim o işğal olmuş 30 il işğalda qalmış o ərazilərimizdə narkotik plantasiyalar əkərək onu xarici ölkələrə daşıyırdılar. Yəni bunlar belə bir separatizm bir mövqedə çıxış eləyirlər. İndi bugünkü gündə Fransa prezidenti Dağlıq Qarabağ məsələsini ortaya atır. Hansı ki bu qondarma Dağlıq Qarabağ, o Qarabağ sözü Azərbaycan olub, hamsa Azərbaycan torpaqları olubdur amma Fransa prezidentinə Azərbaycan prezidenti İlham Əliyev gözəl bir ona cavab vermişdi. Çıxışlarının birində ki, siz gedin, Eljazayırda 1 milyon yarıma yaxın Eljazayırlıni qırıb məhf eləmisiniz. Hansı demokratiyadan danışırsınız? Biz özgə torpaqlarda bizim gözümüz yoxdur. Bizim torpaqları nəyə görə işğal elə, eləsinlər? 1988-ci ildə Qərbi Azərbaycandan Yəni Ermənistan adlandırılan ərazilərdə orda əgər biz toponimlərə baxsaq, köhnə xəritələrə baxsaq bütün kəndlər hamısı Azərbaycan dilində olub, hamısı Azərbaycan kəndləri olub. Onların hamısının oradan ermənlər didərgin saldılar və 88-ci ildə də nə qədər insanlar qaçğın gəldi, köçkün gəldi. 2 dəfə deportasiya olulubdu. 1000 848 53-cü ildə Stalinin qərarı ilə Gorbogor Mikayanın göstərişi ilə onlar oradan deportasiya olundu, gəldilər. O imişdi də isti yerlərdə dağdan gələn adam gəldi, isti yerlərdə yaşadılar, nə qədər yollarda qırıldı. Və üstən keçəndən sonra 88-ci ildə yenidən ermənilər hücuma keçdi və ermənlər orada olan Azərbaycanların hamısını qırdılar. Hətta Ispitakda Xarışdan gələn nümayəndələr gəlmişdi o spitaxdakı zəlzələ olmuşdu. Yəqin ki, siz onu eşitmişdiniz. O zəlzələ vaxtı onlar öz e, cihazları ilə gəlmişdilər ki, o yer altında qalan insanları xilas eləmək məqsədiylə və orada yaxınmışdılar böyük bir durbanın içərisinə, borunun içərisinə. İrmənlər Azərbaycanlı uşaqların diri-diri salıb hər tərəflən lehimləmişdilər. Belə işgəncələrlə ulları qatla yetirmişdilər. Həmin o xariciyədən gələn o hansı ki, o köməyə gələnlər qayıtmışdı geri bu dəhşəti görmüşdülər. Yəni biz ermənlərə, ermənlərə vaxt ilə torpağı vermişik. İrvan xanlığı olubdur. İndi siz özünüz bilirsiniz. Uğurlar hamısı bizim torpaqlar oldu. Yəni <laughs> sizə yer verdik. Niyə siz qudurdunuz? Yəni bu ermənlər o qədər bir qudurğan millət idi ki, onların toxumu hara düşsə ora fitnə əsatiyəylər. Hər tərəfə fitnə yağdırırlar. Hətta biz onlara Dağlıq Qarabağda Step Xankəndində yaşayırdılar. Ən gözəl yerdə yaşayırdılar. Onlara hər cür şərait yaradılmışdı, amma bunlar qudurdular. 100 ildən bir onlar qudurur. Ona görə də onlara 100 ildən bir dəmir yumruq lazımdır. Prezident İlham Əliyev dediyi evet. kimi. Dəmir yumruq onların başına dəyməsə, onlar sakit dayanmırlar. Bugünkü gündə də görsən nə qədər onlar Məğlub olsalar da, amma yenə də o müəyyən o havadarlarının hesabına o dağlıq Qarabağdan onların o separatçı qüvvələri var. Bizim Azərbaycanlılara qarşı e, təxribat törədirlər. Yenə də minə basdırırlar. Nə qədər atəşkəsdən sonra minadan bizim insanlar dünyasını dəyişib. Milyonlar. 2 ay bundan öncədəki gördüyümüzdə, bəlkə savaştan indi 2 il keçir. 2 ay bundan öncə 79 şəhidimiz yana onlar arxadan vuruldu və bir alçaqcasına bir tuzaq qurulmuşdu və o tuzağın da ardından ki deyə bilərəm ki İranın o fas İran rejimin barmağı vardır nə türlü onları silahlandırır bundan da xəbərimiz vardır. Çox gözəl bir açıqlamalar verdiniz. Ancaq Ağdam konusu ortaya gəldi. Ağdamda da Nədişbəy orada savaşmış. Ağdam dediğimizdə tək başına bəlkə Bakı və Sumqayıt, bəlkə Azərbaycanın böyük şəhərləridir. Tək başına 6000-in üzərində şəhid vermiş və 10 minlərcə, deyə bilərəm ki, yaralılar və itkinlər olmuş orda. Yəni Ağdam çox önəmlidir. Nədicbəy, Ağdamda, Ağdam çox bir ə, yəni qan gölünə çevrilən bir yer idi. Eee, Ağdamla nələr anlatarsınız o dövrdə? bizim qabağında çox rəhmətə gedənlər var. Allah rəhmət eləsin. Şəhidlərimiz var, yəni qəzilərimiz var. O mən onlara, valideynlərinə səbir deyirəm. Allah onları ruhu şad olsun. Ya yəni, nə deyim mən Allah. Doğrudur. Eee dəyərli soydaşlarımız, bu 1-ci Qarabağ savaşının o qədər nisgiləri vardır ki, gerçəkdən bunları bu o dövrün döyüşçülərinin, itkinlərinin, əsir düşənlərinin, qazilərinin, sürgün olanlarının, didərgin olanların nə qədər dillərindən eşitmişik, yazmışıq, çizmişik və özəlliklə də ki, Rauf bə durmadan da bu üzərə çalışan və o savaşı və 2-ci Qarabağ savaşını, eee, yəni işıqlandıran birisidir. Yəni bu da bizim borcumuzdur. Yəni biz 1-ci Qarabağ savaşına heç zaman göz yummayacağıq. Buna görə ki, o birinci Qarağabax müharibəsinin acılarını ə, sonra o ərçən icidlərimiz, o bəhədlərimiz, qəhrəmanlarımız heç bir zaman içərilərinə sindirə bilmədilər. Yəni bəlkə barmaq sayınca Azərbaycan çapında tələbələrdən olan alim-alim evdə oturmadı. Alim evdə dura bilmədi. Al arda o savaşa getdi. O savaşda, yəni o 1-ci Qarabağ savaşının acısı bütün şəhid ailələri və qazilər anlatırlar, döyüşçülər anlatırlar ki, deyirlər, doğrudur. Biz Qarabağ'ı görməmişdik. Ancaq Qarabağda nələr olmuşdu, biz bunları eşitdiyimizdə yerimizdə otura bilmədik, yerimizdə dura bilmədi və bunları biz içimizə sindirə bilmədik. Rəhbə. Buyurun. 1-ci Vətən müharibəsində, Qarabağ müharibəsində bizim ordumuz mütəşəkkil formada hazırlaşmamışdı. Könüllü batalyonlar idi. O könüllü batalyonlar vətənin o qeyrətli oğlanları, yəni hər də nüfuzdu o hər rayonun özünün o qeyrətli oğlanları yığışıb məhəllə-məhəllə o gözləyirdilər özdə silah çox çətinliklə silah yox idi. Məsələn, mənim yadıma gəlir 90 90-91-ci illərdə Ağdamda Allahverdi və Eldar Bağurov qardaşları və ilk dəfə Azərbaycan bayrağını Ağdama Mədəniyyət Evinə sancan Azərbaycanın qeyrətli oğlu Eldar Bağır olubdu. Eldar Bağurov gətirib o Azərbaycan bayrağını asmışdı və onlar Qarabağda kəndlərdə yaşayan o azərbaycanlılara kisələrin içərisində kələm yığdırdılar yarısına avtomat öz xərclərinə öz pullarına var dövlətlərin hesabına pul, malın, heyvanın satırdılar, silah alıb verdilər o insanlara ki, onlar heç olmasa silahlansınlar. Amma o 1-ci vətən müharibəsində azərbaycanlıların belə bir qərar çıxartdılar azərbaycanlılardan bütün o silahları yığdılar. Tir tüfəklərini də belə yığdılar. Amma ermənləri silahlandırdılar. Görünür necə. Yəni bu Rauf Beyin anlattığı bu 1984-lərə və 86 və 88-lərə dən gəlir. Yəni bu olay Göycədə olmuşdu, Zəngəzurda olmuşdu, Qafında olmuşdu və özəlliklə Qarabağda olmuşdu və onun ardından da ki ermənilər alçaqcasına dağdakı o çobanlarımızı öncə öldürməyə başladılar ki, onların amacları nə idi çobanları öldürməkdən? Yəni sürünü onların əlindən alırdılar. Bilirdilər ki, çobanlarda silah var və dağdan da sürü köyə gəlməsəydi o köy də ağalaca idi. Buna görə ki, bir də ki, açıqcasına 1980-də, 82-də, 84-də o Andranikin o doğum günü, yəni o fevralın 26-sında yəni bu, ocaq şubatın ə, yəni orada olan insanlar deyirdi ki, ermənilər açıqcasına deyib bizlərə deyidilər ki, siz burdan getməlisiniz. Siz burdan getməsəniz, biz sizi öldürəcəyik. Belə birdilər qorxu yaratmışdılar nə türlü onunla. Yəni biz belə götürsək ki, Savaş 1986-da o qığılcımı vurulmuşdu. Yana iş savaş 1992-də səsi Bakıya gəldi, yəni pöhrləndi. Yəni o savaşda da yəni nə qədər o bölgədə yəni insanlarımız sürgün oldu. Bu gün Azərbaycan çapında yaşayır. O yerlər boşaldı. O yerlər boşaldı. Yəni Erməni beylə alçaqcasına beylə bir alçaq işlərə və acımasızlıqlara əl vurdu. Yəni bunlar da hər şey aydındı. Ancaq ona yetmədi də onları ordan yerlərindən yudlarından etdilər və Qarabağ bölgəsinə, Dağlıq Qarabağ bölgəsə ona da yetmirdi ki, Aran Qarabağını dalmaq istirdi və onun ardınca Tovuzu və Gəncəni də götürmək istədilər. Bilmən bunların nə qədər o dişlərini ititmişdi və onların dişlərini itidəndə kimdi? Ona arxasında ə, onların gizlənən Fransa və Rusiya və xüsusilə də ki İran vardı. Nə qədər anlasaq, yəni nə qələmə sığar, nə kitaba biz bunlarda hər şeydən bilgimiz vardır. Niyə belə bir raportajlarımız, söhletçilərimiz olur? Millətimiz gerə aydın olmalıdır ki, dost kimdir, düşmən kimdir? Bunu bilməlidir ki bu gündəki nə mutlu bizə ki Azərbaycanın dostları da ortaya çıxdı düşmənləri də. Söz sizdədir. Buyurun. Bu 44 günlük müharibədə biz həqiqətən bildik ki bizim dostumuz kimdir, düşmənimiz kimdir. Vaxtilə biz günəy Azərbaycan'a indi hansı ki o İran adlandırdığımız Azərbaycana İran'da yaşayanlara deyirdi ki bizim qardaşlarımızdır. Amma baxmayaraq orda şovinist Vaşqonist də demə altdan-altdan iş görülmüş, bizim xəbərimiz yoxumuş. Və bu müharibədə də gördük ki, ilk dəfə Füzulidən hücuma keçərkən İranın qoşunu Xudafərin sərhəddində dayanmışdı. Bizi 2-3 gün bizim ordumuz irəliləyə bilmədi və Ermənlərə şərait yaratdı. Eləcə də o silahlar hamısı Rusiyadan gəlirdi. Məsələn Bərdədə dinç bir şəhərə, Gəncəyə gecə saat 12-də Qadağan olmuş silahı atıb o insanları, uşaqları məhveləmək nə deməkdir? Dəhşət idi də bu. Bu heç bir, hətta Almanlar hücum eliyibdi. O 1-ci 1941-45-ci ildə onlar baxırdılar ki, orada bir təcili yardım maşını gedir də, o həkim gedir, doktor gedir. Ona güllə atmırdılar. Əlin qaldırdısa ona atmı. Amma Ermənlər uşaqlara qıydılar çocuklara qıydılar. O əsir düşən qadınların da üzr istəyirəm döşlərini kəsdilər, onlara damğa vurdular. Onların orqanlarını, o çocukların orqanlarını götürüb xariciyə satırdılar. Bizim 2000-dən 3000-dən çox əsrimiz qaldı birinci vətən müharibəsində. O əsirlərdən hələ indiyənə qədər xəbər yoxdur. İndi indi, indi açılır ki, kütləvi məzarlıqlar tapılır. Yəni işğaldan azad olunmuş o yerlərə baxırıq görürük orda nə qədər yerdə İnsanlar məhfiliflər indi çox sui-itkin düşüb, bilmirlər necədir. Mən həmin vaxtı 90-cı illərdə Rövbə, bunu demək istəyirəm ki, bunu da yana yəni, bu bunu da açıqlamağımız da yarar var. Bəlkə birinci Qarabağ müharibəsində 6000-in üzərində itkinlər var. 6000 itkinlər. Yəni belə bir bilgiler də ortaya çıxır ki, bu bunların çoxlarının o dövrdə əsir alınır. Onların orqanlarını götürürlər, Avropaya satırlar. Yəni onların toxları onların sonra da gövdələrini gətirib yaxırlar ya da toplu məzarada gömrürlər ki, bu gün ortadadır. Bu 6000 tək ağdamda olubdu. Ağdam şəhərində, Ağdamda yaşayan insanlardan 6000-də, amma 1-ci Vətən müharibəsində 20000-dən çox şəhid olubdu o şahidlərdən söz açmadıq. itginlərdən, itginlərdə 4000-dən çox itkin olubdu. ölə Xocalıda 3000-dən çox itkin olubdu. o vaxtı onların hamısını əsir aldılar. Hə, dedilər itkin düşübdü. və o əsirləri də gizdətdilər. hətta xarixdən e, jurnalistlər gəlmişdi Ermənistanda. orada o elektrik stansiyasında, atom onların o stansiyasında deməli e, Bizim əsirləri qolqola zincirlə bağlayıb onları orada işlədirilmişlər, zərərli o hansı ki o atom istehsal olunan yerdə də orada. Onlar da orada zərərli e, işlərdə, ağır işlərdə işləyib acs sus saxlayıb elə ölənləri də orada dəfn edilmişlər. Bu yaxınlarda O məsələ aydınlaşdıdı ki, orada bizim nə qədər insanlar, orada bir qəbrxanlıq yaranıb və elə ölənləri orada dəfn edirlərmişdər. Hətta xarici jurnalist deyildi ki, mən orada köhnə cındır paltarda olan o bir dəri bir sümük insanları gördüm. Onların necə işgəncələrlə onları bir qul əməyi kimi də işlədirdilər. Və belə o hadisə onun hələ də bu tam açılmayırdı. Yəni bəzən görsən elə şeylər var ki, onu çoxları da bilmir. Amma da doğrudur. Çoxların onlara belə bir ə, götürüb orada nə idi, o işçilərin altında çalışdırırdılar və özəlliklə də ki, dedim, yəni 6000-in üzərində o itkinlər ki, vardı, bəzələri deyir ki, onlar gələcəklər ailələri onların gözləri yoldadır. Ancaq bunlara belə faktlar vardı, dolaylı yolları ilə məlumatları əldə edə bildi. Yəni onların çoxlarının da orqanlarını götürüb çıxartmışdılar. Yəni insan var idi ki, orada çalışırdı, amma bir böyrəyi yox idi. Yəni ciyərinin yarısı yox idi. Belə bir şeydir. Bunları götürüb satmışlar Erməni. Yəni bu açıqlamada yarar vardı ki, yəni biz bu verilişləri Cənub Azərbaycanlılara, Dünya Azərbaycanlılarına sunuruq ki, ə, nə qədər birinci Qarabağ savaşında Ermənilərin o, deyə bilərəm ki, o quduzluqları ortadadır. Amma nə dem burdan da bizi eşidənlər çoxlar vardır ki, bunları gerçəkdən biz nə qədər də anlatsaq, yenə də az gətiririk. Yenə də anlatacağıq. Yəni ə, o dövrdə nələr olubdu? Bəlkə o çoxlu cinayətlər olubdu. O cinayətlər ortaya çıxdığında mən buna şaşırıram. Belə şaşkınlığın içərisindeyim. Nədən faş İran rejimi belə bir cinayətə əl vurur? o ermənilərin arxasında da hər zaman da onlara yardım edir. Yəni mən bilmirəm ki, bugün, ə, bu gün əgə bu bilgiler yayınlanır, Cənubi Azərbaycanlılar bunları eşidirlər, əllərin vicdanına qoyusunlar ki, faşlar bunları silahlandıran və qidalandırandır. Erməni də qududzasına, yəni ağla sığmaz belə bir vəhşiliyi və quduzluğu sərgiləyibdi. Nə demək istərsiniz? İran İslam dövləti adlanır amma mən üzümü tutub o İranın rəhbərlərinə deyirəm ki Ağdamın məscidində ermənlər donu saxlıyırdı. Yəni məscid müqəddəs yerdə Allahın evidir. O donu saxlayan o ermənlərə bu havadar olursa, deməli onlar da donuz kimi bir şey idilər də. Yəni əgər o İran ermənninin tərəfin saxlayırsa, axı Bakının mərkəzində ermənlərin kilisəsi var biz onu vaxtdan saxlamışıq, qormuşuq. Bizdə milli mənəvi dəyərlərimiz qorunur. Bəs yaxşı, bizim məscidlərimizdə orada hansı ki Quran oxuyur. Məscidlərimizdə ermənlər donu saxlayır. Onu siz o donu saxlayanı İran nəyə görə e, müdafiə edir və onlara silah verir? Bax, burdan belə görünür. Məna görə ki, onlar qardaşdır. Bunu da artırım. 1-ci Qarabağ savaşında o cinayətlərə, o acımasızlara İran yenə də qana olmadı, yenə də belə o nə idi, ürəyi soyumadı. Ancaq ikinci Qarabağ savaşında da dinə türlü Azərbaycanə qadağ olurdu. Nə türlü tunellər qazmışdı, nə türlü usur satı vermişdi, nə türlü ə, ə, jurnallarında, saytlarında anlatırdılar açıqcasına ki, Azərbaycanı götürəcəyi Yəni Azərbaycanı kölə eləmək istirdi. Yəni yetməmişdi ki, orada indi 40 milyon Azərbaycanlı vardı, onu kölə kimi çalışdırırlar və orada da gəldil ki, arazın qırağında iki kərə, yəni bir 21-də, bir də ki 22-də, 2022-də gəldi orada at oynatmağa. Ancaq bu gün qara buludlardakı İranın üzərindədir. Yəni belə bir şey vardır ki, bir olağanüstü bir güc vardır. Adını nə qoyuruq? Qoyaq Allah qoyuruq, yaradan qoyuruq, tanrı qoyuruq. Ancaq böylərim İran'da da belə bir çöküntülər vardı. Amma biz bilirik ki, o cinayətlərin, o cinayətlərin gerçəkdən cavabını verəcək, yanıtını verəcək. Ona görə ki, özü də çürüməyə başladı və açıqcasına biz orada da bunu deyək ki, bizim gözümüzdən bizə də çox zordu. Bir günə Azərbaycanlı olaraq bizim gözümüzün qabağında faş İran rejimi orada Azərbaycana meydan oxuyurdu. Ancaq biz xuda fərində də gördük, bizim o yaşlı insanlarımız, o azərbaycanlılar gəlib orada Azərbaycan əskərlərini alqışlıyırdılar. Ancaq İran da onlara at oynadırdı, onlara silah göstərirdi. Onlar da deyirdil ki, məsələn, mən Bakını vuraram, beylələrəm, bıyı be, edərəm, yanınmasa yəni, istərsəniz mənə torpaq. Amma gücü yetməz, amma qorxu verirdi. Amma bi, o da bizi o, o da bizim qanıyan yaramızdı. Yəni orada da olan biraz bunla dediniz ki, biz orada gücümüz yoxdur. Bizim orada Güney Azərbaycanlıların heç bir gücü yoxdur. Yəni, biz istəsək də orada savaşa yardıma qoşaq, ə, bizim insanlarımız ə, bəlkə o dövrdə dedilər ki biz Qarabağ'a savaşa gələcəyik. İran rejimi ikinci Qarabağ savaşında bəlkə 10 minlərcə bizim insanımızı yaxaladı, işgəncə etdi, sürgün etdi, didərcin etdi, vurdu, cəzayevinə qoydu, türbiyə qoydu. Bunu da mən anlatmamda ki yarar vardı. Bunları siz də bilirsiniz. Buyurursunuz. Mən bir məsələni deyim. Bu Yaxınlarda mənim qardaşım da biz də getdik o ağdamın işğaldan azad olunmuş o rayonumuza. 150 min əhalisi olan o boyda gözəl yarışıqlı şəhərdən bir əsər əlamət yoxdu. Ruhlar şəhərinə çöürülübdü. Bir dənə daş daş üstündə qalmayıb. Təsəvvür edin ki, yeri qaşıyıblar. Bunlar elə bil ki, bu ermənlər torpağa hərəkli hərək Hər istilərdə yəni yeri qaşıyan yeri qaşıyan buna deyəm ki, Dur o torp ya o torpağa İran rejimi <laughs> doldu dəmir pəncərələrə qədər. Yəni 1 qram orada dəmir, plastik qoymamışdı. Onları qaşıyıb hamısını o fasil bölgələrinə daşıyanda. Bunu mən deyirəm, bunu da bunda da. Mən bizim Ağdamda bir qonşumuz vardı, hətta o vaxt İrana getmişdi, öz dəmir darvozalarını orada görmüşdü. Bizim Ağdamda hamının gözəl dəmir darvozaları, evi, eşiği gözəl formada, hətta üstü alüminiumdan hörülmüş çox gözəl bir formada. İndi bir dənə məsələni də mən sizə deyim ki, Ağdamın Qaraqacı qəbirsanlığı, onun həm köhnə qəbirsanlığı idi, həm də təzə qəbirsanlıq var idi. Orda min il bundan qabaq o bizim əcdadlarımızın orda qəbrləri var idi. O qəbirsanlığı elə qaşıyıb təmizləyiblər, orda torpaqda əkiblər. Ermənlər nəsa əkib. O qəbir sanatıdan bir əsər arılmək yox. Daşın, mərmərin hamısını İran'a daşıyıblar və orada olan o insanların sümüyünü də çıxardıv. Mən eşitdimə görə bir nəfər alim çöhpət elədi. O sümüklərindən də istifadə elib aparıblar, xaricə göndəriblər. Bilmirəm ondan nə düzəldirlər, nə ayğır. Gör, bu nə deməkdir? Bu ins vəhşilikdən vəhşi, vəhşi məsələn heyvan. Heyvan, heyvan dedik gedir məsələn o meşənin gözdəçisidir də. Meşədə baxır ki ayı gedir bir dənə, ordan qoyunu götürür, aparıb yeyir. Amma bu ermənlər quduz kimi bir şeydə də, yəni quşağa baxmır, böyüyə baxmır, yaşlıya baxmır. Qabana çıxan hamısının müsəlmanları məhfə eləyir. Yəni bunlar onu da qızışdıranlar var. Mən bilirəm ki, ermənlər də qızışdıran kimdir? Franslardır və ruslardır, eləcə də Fransadır. Yəni bu məlumdur. Onlara da biz öz sözümüzü deyirik. Allah həmişə bizimləndir. Biz bilir ki, heç bir kimin torpağında gözümüz yoxdur. Öz torpağımızı qoruyuruq. Nəyə görə mənim doğulub böyə başa çatdığım, gedirəm evinmi mən tapa bilmədim. Getdim küçəmi tapa bilmədim. Həyatımı tapa bilmədim. Mermeyvələrimiz vardı. Atamın iki mərtəbəli evində nə qədər əşyalarımız dolu qaldı. Hətta mən 90-cı ildə, 88-90-cı ildə mən Bakı kanvol kombinatında böyük bir müəssisədə texniki nəzarət şöbəsinin rəisi idim. Zəng elədim ki, ata bəkkə gəlim, sizin o əlyazmalarınızdan çıxardım 4000, 5000 onun kitabı var, köhnə qədim kitabı idi. Kitablar idi. Mənə necə əsəbləşdi dedi ki, sənin iki qardaşın döyüşür, sən Bakıda niyə qalmışsan? Gəl sən də döyüş. Mən bu evi tikməmişəm. Qoy erməni evimi dağıtsın, amma gəl sən torpağı qoru, vətəni qoru. Və mən də gəldim orda atamın sözüylə. Bax, orada o bütün o işkəncələri gördüm. Orda nə qədər o insanlara kömək elədim, yaralarını çıxartdım. Özüm də başımdan yaralanmışdım. Amma buna baxmayaraq mən e heç kimə də müraciət eləmədim çünki bu bizim vətəndaşlıq borcumuz idi. Bugünkü gündə də mən yenə də bu şəhidlərimizin, qazilərimizin yanındayam. Onlara nə vaxt lazım olsa mən onlara köməyiməsin. Çox sağ olun, var olun, çalışmalarınıza sağlıq. Hə? Yəni həqiqətən belə bir İran faş rejimi at oyna saydı da ancaq Azərbaycan var gücünü toplayacaq. O öz torpaqları ilə qonşu olan bir ölkə o səfəvi dövrünə və Afşarlar dövrünə və Qaraqoyunlular dövrünə qayıdacaq. Buna görə ki, o gördüyümüz təkim bu gün İranın üzərində qara buludlar da çəkilməyəcək, çöküntüyə doğru gedəcək, gün o gün olacaq. Onların da hər zaman da hər şey bir içdə o 30 ilin içərisində İran nə qədər at oynatmışdı, onun da cavabını gördü ki, Azərbaycanın Prezidenti sayın İlham Əliyev nə türlü verdə açıqcasına verəcək bizimkilər də eş yerində də oturmuyub. Gün gələcək o iki qardaş qolboyun olacaq. Bu da bizim amacımızdır. E, sayın Dursun bəy, bu gün dəyərli döyüşçümüz, e, sayın e, Nədiş bəy bizim sizin qonağınızdı və özəlliklə qardaşı Balaş e, 1994-də şəhid olmuş. Bu gün sizin evinizə gəldi. Qazımızın üzərində danışdıq, siz də danışdınız. Var olun, sağ olun. Nə düşün üzərindən nələr demək istəyirsiniz? Mən deyirəm ki Allah topuğumuzu, Azərbaycanımızı var eylesin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı, siz də Allah qorusun. Küçə təşəkkür edimse əziyyət çəkib gəlib qazilərimizi yoxluyursunuz, ziyarət edirsiniz. Ha bizim qardaşın da qardaşı şəhid olub. Allah atasına da rəhmət eləsin. Qazımıza da şifa versin, qardaşımıza da Allah səbir versin. Onda də bilərəm ki, beləmi? Açıp bey də, açıp bey, açıp bey. Çoxsa oğlum var, oğlum. Biraz bundan öncə Nədişbəyin üzərində danışdıq və qardaşı balası anlattıq. E, yəni şəhidlər gerçətdən gönlümüzün e, bunlar E, ə bələdiyyə bilm taclarıdır. Bunlar gerçəkən unudulmaz bir qəhrəmanlıqlar, qəhrəmanlardır ki, bu gün onların vicu ilə və onların əməyi ilə və onların çabası ilə bu gün biz bir araya gəlib bir yerdə oturmuşuq. Öz mənim Nadir qardaşıma can sağlığı deyirəm, qardaşını da Allah rəhmət eləsin. Bəli, o vaxtı mən eşitmişdim, həm də məndən yaxın qonşuluqdaydı. Məribədə olub O da indi üzünə görə də o vaxtı vuruşub, bu vaxtı düzdür, bizim hökumətimiz birə silahlı az idi. Yəni indi o da nə imkanı oldu, öz Azərbaycan vətandaşı kimi getdi, orada ağlandı, başdı bir-ikilə, ikilə yaxın 1 illə qədər üçün savaşdı. Sonra qardaşı ilə gedib hansı rayonundasa şəhid olmuşdu, Tərtər rayonunda. E, Nəcis can sağlığı, qardaşına da Allah rəhmət eləsin deyirəm. Çox sağ olun, var olun. Ə e, dostum, çox sağ olun, var olun. Ya e, alım savaşa getdiyinizdə belə canınız sıxılırdı arada-sırada, yəni öz, bilirəm sizin də bilim alanınız, siz bir, eee, yazı işlərlə hüquqçusunuz, ancaq gəlirsiz və belə bir sənət işlərinə, əl işlərinə, bu incə işlərə belə e, taxtaları belə yonursunuz, bir milyon düşlərin və onun üzərində də Azərbaycanın bayraqlarını bu taxtaların üzərində süs verirsiniz. Sağ olun, var olun. Bu gün də belə bir sizdən də bizə bir hədiyyələr vardır. Bunları nə tüllə çalışdımız. Onlarla hər və gecən zaman boş vaxtımda bunlarla məşğul olmuşam ki, öz vaxtımı ona hədiyyə edeyim və bu gün də bunları Qazımiz zalimin adından sizlərə hədiyyə edirəm. Eləcə elədiyim hədiyyələri də gələn qonaqların hamısına vermişəm. Bir daha nədimcəcə sizə gələnlərə xoş gəldin deyirəm. Çox sağ olun deyirəm. Allah cağınız eləsin. Çox sağ olun var olun e, Dursunbəy də. Dursunbəy qazımız aləmin atasıdır. Var olsun, sağ olsun. Alım savaşda olduğunda Dursunbəy də bu taxtaların və bu kötüklərin üzərində çalışırdı. Ancaq içində olan duyğuları Azərbaycan bayraqları ilə və Qarabağ sözləri ilə bu taxtaları süslürdü ki darıxmasın. Ancaq bilirəm ki o dövrdə çox zor günlər və duyğular, ya yoğun bir duyğuların içində idiniz. Belə bir ə, düşüncələriniz gerçəkən çox yoğundu ki, nə olacaq, nə edəcək? Yəni bilirəm bir savaşı düşünürdüz, bir darıxma var idi. Alim də savaştaydı. Buyurunuz. Alim də savaştaydı. Mən də evdə otur televizora baxırdım, şəhərlə də məşğul idim. Bir gün onu arzuluyurdum ki, qələbə bizim olsun, torpağımız azad olsun, xalqımız gözü yaşlı qalmasın, atalarımız Şükürlər olsun ki bu gün qələbə bizim oldu. Torpaqları azad elədi. Allah sizincə canınız sağləsin. Prezidentimizə sağ olsun. Dövlətimiz var olsun. Xalqımızın gözü aydın olsun. Bir daha mən nə də bilərəm. Mən şükürlər olsun ki bu gün alim ya yaralı gəldisə də sağ gəldi. Şəhid analarına Allah səbir versin. Atalarına da Allah səbir versin. Otelər şəhidlər, vətən bölünməz, şəhidlər ölməz. O doğrudur, Qarabağdır, Azərbaycandır. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bu gün birinci Qarabağ savaşında olan ə, döyüşçümüzün yaşamından biraz anlattıq, nə tərdə savaşa getmişdi. Çox sağ olsun. Rauf bəy, Dursun bəyi və Akif bəyi də Nədiş bəyin və qardaşı şəhidimiz balaşın üzərində raportlaşımız, söyləşimiz gerçəkləşdi. Yenə də şəhidlərimizin və qazılarımızın üzərində anlatacağlarımız və söyləşlərimiz olacaq. Buna görə ki, ə, yəni özümə söz vermişəm və çevrəmdə olan yazarlar da qazetəçilərlə birlikdə bərabər birinci və ikinci Qarabağ savaşını işıqlandırmaq mənim milli borcumdur. Dəylə soydaşlarımız, bu gün xüsusilə qazimiz və bir döyüşçümüzü və bir birinci Qarabağ savaşında olan şəhidimiz Balaş Ataçiçi oğlunu işıqlandırdıq və onun üzərində anlattıq. Yəni bu yetməz buna görə ki, mən sözümün başında da, sonunda da bu sözü deyirəm ki, Nə qədər şəhidlərimizin, qazılarımızın, döyüşçülərimizin üzərində yazsaq da, sizsə də araşdırsaq da, durmadan çalışsaq da az gətirmişik. Nə kitaba sığar, nə qələmə sığar, nə dəftərə sığar. Sayğılarımı, sevgilərimi sunuram. AN TV aparıcısı Elyaz Yekənə, Həsən qəlin.